Erməni terror təşkilatı Voma yenidən aktivləşməyə başlayıb. Vətən müharibəsindən sonra səsi batan terror təşkilatının son vaxtlar sosial şəbəkələrdən gəlir. Təşkilatın məlumatına görə onlar yeni terrorçular hazırlamaq məqsədi ilə filiallardan birini Xankəndidə açmağa hazırlaşırlar. Təbii ki, ərazi Rusiya sülməranlarının müvəqqəti nəzarət zonası olduğu üçün Vomanın Xankəndiyə daxil olmasına sülməranlar qətiyən yol verməməlidir və hər vəçh ilə bu təhribatın qarşısı alınmalıdır. Lakin hələlik bunun əksini müşahidə edirik. Bəs təşkilatın bu istəyi nədən xəbər verir və Rus sülh məramalları bu xoşa gəlməz niyyətə nə üçün göz yumurlar? Bu fakt göstərir ki, Ermənistan Azərbaycanla həqiqətən sülh münasibətləri qurmaq fikrində deyil. Ermənistan Azərbaycana qarşı separatizm, terror və təcavüzkarlığı siyasətini davam eləttdirmək üçün yollar axtarır. Bu hadisə göstərir ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini və sərhədlərin toxunulmazlığı prinsipini tanımaq istəmir və belə bir terror təşkilatının yaradılması əyani şəkildə sübut edir ki, Ermənistan daim Azərbaycanın ərazisində gərginlik və terror yuvalarını saxlamaqda maraqlıdır. Voma təşkilatının Azərbaycanın Xankəndi bölgəsində icazəsiz e, yaradılmasının özü bir təhlükəli addımdırsa, bu addımın Rus səfurlə məramlarını gözü qarşısında baş verməsi yaradılması isə daha təhlükəli bir hadisəyə çevrilir. Ermənlərin terror təşkilatı yaratmaq kimi tarixi ənənələri var və bu cür təşkilatlara təəssüf ki, bəzi dövlətlər dəstək də verir. Voma-nın təxribatçı bəyanatları da göstərir ki, ermənlər öz çirkin niyyətlərinin əl çəkmək istəmirlər. Əbəs yerə deyil ki, ötən il Azərbaycan Baş Prokurorluğu da Voma təşkilatını və onun liderini Qarabağda ermənlər tərəfindən döyüşən terrorçular adlandırıb. Azərbaycanın ərazisində yaşayan ermənlər arasında revanşizm meylləri qalmaqdadır, müşahidə olunur və Azərbaycan yenə də xəbərdarlıq etməkdədir. Ermənlər Ermənistan revanşçı mövqeydən çəkilməlidirlər. Azərbaycanın ərazisində heç bir terror təşkilatına, heç bir revanşizmə yer yoxdur. Əgər Ermənistan Azərbaycanın xəbərdarlığından nəticə çıxarmasa, onda hesab edirəm ki, ölkəmiz tam hüquqi əsaslarla öz ərazilərində anti-terror əməliyyatları həyata keçirəcəkdir. Təbii ki, Ermənlərin terrorçuluq fəaliyyəti yeni bir məsələ deyil. 200 ilə yaxındır onlar köçüb gəldikləri bu bölgədə terror işlərlə məşğul olurlar. Sözü gedən terror dəstəsi də işğal dövründə Xankəndə ətrafında fəaliyyət göstərib, Azərbaycanlı əsgərlərə və mülki şəxslərə hücumlar ediblər. Azərbaycan tərəfi də faktı dəfələrlə təsdiqləyib və ermənilərin terror dəstələrindən istifadə etdiyini bildirib. Lakin unutmaq olmaz ki, Voma terror təşkilatı Qarabağda filial yaradıb, terrorçu hazırlamağa cəhd edərsə, Azərbaycan ordusu növbəti dəfə onlara öz layiqli yerini göstərəcək.